Azərbaycanda son sutka ərzində 4387 nəfər koronavirusa yoluxub, 3133 nəfər sağalaraq evə buraxılıb, analiz nümunələri müsbət çıxan 38 nəfər isə dünyasını dəyişib. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. İndiyə qədər ölkədə 154152 nəfər koronavirus infeksiyasına tutulub. Onlardan 93411 nəfər müalicə olaraq sağalıb, 1713 nəfər vəfat edib. Hazırda aktiv xəstə sayı 59028 nəfərdir. Operativ qərargah bir daha vətəndaşlarımızı ehtiyatlı olmağa, maska, əlcək və spirtdən istifadə etməyə, ehtiyac olmadığı təqdirdə evdən çıxmamağa çağırır. Unutmayaq ki, sağlamlığımız hər şeydən üstündür.